Zəngilanın Ağalı kəndinə geri dönüş başlayıb. 30 illik həsrətdən sonra artıq Zəngilanlar öz doğma yurt yuvalarına qovuşurlar. Əməkdaşlarımız Günel Feyzullayeva və Elşad Heydərov da onlarla birlikdə Zəngilana yola düşüblər. Böyük göçdən reportajımız var. İzləyək. İyul 2020-ci il. Burada toplaşan Zəngilanlı ailələrin yaddaşında bu tarix bir ömür boyu qalacaq. Çünki 30 ildən sonra onların vətənə qayıdışı başlayır. İşğala qədər bu inzibati ərazi 3 kəndi birləşdirib. Hazırda bu kəndlərdən olan ailələrin ümumi sayı 352-dir. Yəni kənddə 1504 nəfər qeydiyyatdadır. Yeni Ağalı kəndinə birinci mərhələdə 41 ailə köçürüləcək. Mənim təsiratımı ancaq xalqımla yox, bütün dünya ilə bölüşəcəm. Ona görə ki, bu gün həqiqətən sevinçliyəm. Onu 93-cü ildə çıxanda Zəngilan rayonu Ağalı kəndi ən axırda çıxanda, yəni Araza keçən idi. Keçən kəndi olubdu. Qismətə bax ki, ilk köçən də Ağalı cəmatıdır. Şəhidlərimizə qəribi rəhmət eləsin. Qazilərimizin canı sağ olsun. Qəhrəman oğlanlarımız sərhəddimizi möhkəm qorusun. İnanırdıq, bilirdik ki, gecsiz qayıdacaq öz vətənimizə. Öz vətənimiz. Zəngilan, Allah bütün rəhbərlərimizə sağcan uzun ömür versin. Prezidentimizin canı sağ olsun, şəhidlərimizin ruhu şad olsun. Bu torpaqları ki, bizə qaytardılar, çox sevinirik. Biz köçmürük, biz burada qalanırıq, biz zəng burada qalanıq da. Allah bizə də qismət eləsin, inşallah biz də köçərik. Bugün isə 58 nəfərdən ibarət 10 ailə köçür. Müharibədən dərhal sonra Cənab Prezidentin tapşırığı ilə Qarabağda və Şərqi Zəngəzurda 20 miqyaslı bərpa və quruculuq işlərə start verilmişdir. Zəngilanda da kifayət qədər böyük infrastruktur layihələr həyata keçirilir. Bildiyiniz kimi dəmir yolu tikilməkdədir, avtomobil yolu tikilir. İnşallah deməli bu yaxınlıqda hava limanı istismara veriləcəkdir. Və ilk ağalı kəndində, sırf kənd ağalı kəndində deməli tikilməyə başlamışdır. Ağalı kəndində ağalı kənd konsepsiyasına uyğun tikilmişdir. Və bu günləri biz artıq onu müşahidə edirik ki, artıq 41 ailə bu ay ərzində ağalı kəndinə köçürüləcəkdir. Növbəti aylarda da gözlənilir deməli köçürmələr. Və ümumiyyətlə ağalı kəndində 1457 nəfər hal-hazırda deməli statistikaya uyğun ahalı kəndi sakinləri var və onların ən azı 1357 nəfər artıq öz niyyətləri bildiriblər ki, köçürmək. İlkin mərhələdə köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraitdə yaşayanlar arasından seçilib və bu zaman köçürülmək üçün təqdim edilən yaşayış sahələrinin həcmi nəzərə alınıb. Evlərin bölgüsü məcburi köçkünlərə yeni yaşayış sahələrinin verilməsinin hazırda qüvvədə olan qaydalar əsasında şəffaflıq və ədalətlilik prinsipləri əsasında püşkatma ilə aparılıb. Mövcud qanunvericiliyə əsasən məcburi köçkünlər daimi yaşayış yerlərinə qayıtdıqdan sonra 3 il müddətində dövlətin onlar üçün müəyyən etdiyi sosial müdafiə tədbirlərindən yararlana biləcəklər. Sakinlər üçün Ağalıda iş yerləri də yaradılıb. Ağalı kənddə bu günləri hər bir ora köçəcək insanın işlə təmin olunması bir mənalı həllini tapıbdır. Orada işlə bağlı heç bir problem olmayacaqdır. Hətta mən bilirəm ki, orada Kənd Təsərrüfatı Nazirliyi tərəfindən müasir bir uğurlu yanaşmada ortalığa qoyulubdur. Və bu çox maraqlı bir iş olacaqdır və mən şəxsən arzu edirəm ki, ora köçən gənc özünün gələcək həyatın daha da uğurlu qura bilsin. Köçürülənlər arasında birinci, ikinci və üçüncü ağalı kəndlərinin hər birindən sakinlər var.